Salam, biologiya müəllimi Leyla İsmailova. Dalğaların sahilə gətirdiyi müxtəlif formalı, rəngarəng balıq qulaqları gözəlliyi ilə hamının diqqətini cəlb edir. Uşaqlıqda sahildə gəzərkən onları toplardıq. Elə düşünərdik ki, balıq qulağını qulağımıza yaxınlaşdırdığımız zaman yaranan səs okeanın və ya dənizin səsidir. Əslində elə deyil. Balıq qulağı boşluğunda səda, ətraf mühitdə olan səsküylərdir. Təbii mirvari qiymətli daş hesab olunur və zərgərlikdə geniş istifadə edilir. Bəzək əşyası kimi istifadə edilən mirvarilər gözəlliyi ilə yanaşı, həm də maraqlı xüsusiyyətlərə sahibdirlər. Mirvarilərin əmələ gəlmə mərhələləri olduqca heyran edicidir. Balıq qulaqları, mirvarilər necə yaranırlar? Şübhəsiz ki, bu tapıntılar özlərində qeyri-adi sir daşıyırlar. Bugünkü dərsimizin mövzusu mollüsklar tipi, mollüskların həyat fəaliyyətidir. Mollüsklar tipinin ümumi xüsusiyyətləri. Su hövzələrində və ya quruda yaşayan 130 mindən çox növü məlumdur. Molluska sözünün mənası yumşaq deməkdir. Əksəriyyətində bədən 3 hissədən, baş, gövdə və əzələli ayaqdan ibarətdir. Bədən manti adlanan nazik dəri ilə örtülür. Heyvanın bədəni ilə manti arasında manti boşluğu vardır. Manti hüceyrələrinin ifraz etdiyi mayedə olan kalsium duzlarından çanaq əmələ gəlir. Bədəni üç qatlı çanaq içərisində yerləşir. Çanaq mollusku qurumaqdan və digər əlverişsiz təsirlərdən qoruyur. İki tərəfli simetriyaya malikdirlər. Qan damar sistemi açıqdır. Həzm sistemində ilk dəfə qaraciyər yaranmışdır. Orqanlar arasındakı boşluq parenxima ilə doludur. Mollusklar həzm, ifrazat, qan damar, tənəffüs və sinir sisteminə malikdir. Molluskların bir hissəsi quruda, əksəriyyəti isə şirin sularda, dənizlərdə və okeanlarda yaşayır. Mollusklar yosunlar və üzvü çürüntülərlə qidalanırlar. Özləri isə balıqların qidasında mühüm rol oynayırlar. Mollusklar əsas 3 sinifə bölünür. Qarınayaqlılar, ikitaylılar və başayaqlılar. Qarınayaqlılar sinfi. Qarınayaqlı molluskların bir çoxunun çanağı spiral halında burulmuşdur. Bədənləri 3 əsas hissədən, baş, gövdə və ayaqdan ibarətdir. Bunların əzələli ayağı bədənin qarın hissəsində yerləşdiyinə görə onlar qarınayaqlılar adlandırılır. Qarınayaqlı mollusklara göl ilbizi, makara ilbizi, tənək ilbizi və çılpaq ilbiz aiddir. Böyük göl ilbizi durğun sularda, bitkilər üzərində yaşayır. Uzunluğu 3-4 cm qədərdir. Bədənin önündə baş yerləşir. Başda ağız və iki lamisə çıxıntısı, onun dibində bir cüt göz vardır. Bədən xaricdən manti adlanan dəri qatı ilə, onun üzəri isə spiral şəkilli kirəc çanaqla əhatə olunmuşdur. Bədənin sağ tərəfində tənəffüs dəliyi olur. Həzm kanalı, dişçikli dili olan ağızcıq, udlaq, qida borusu, mədə, bağırsaq, başın yanlarında yerləşən anustan ibarətdir. Qara ciyərin axarı mədəyə açılır. Bitki qidaları ilə qidalanır. Tənəffüs sistemi. Ağ ciyəri vasitəsilə atmosfer havası ilə tənəffüs edir. Manti pərdəsinin cibciyi şəklində olan ağ ciyərləri qan damarları ilə zəngindir. Qan damar sistemi açıqdır. Mədəcik və qulaqcıqdan ibarət iki kameralı ürək və qan damarlarından ibarətdir. Oksigenlə zəngin arterial qan ağ ciyərlərdən qulaqcığa, oradan isə mədəciyə axır. Mədəcikdən damarlarla bədənə qovulan qan orqan və toxumalar arasındakı sahəyə axır, burada venoz qana çevrilən qan yenidən damarlara yığılaraq ağciyərlərə gətirilir. İfrazat sistemi. Metanefridial tipli bir böyrək vardır. Böyrəyin qıf tərəfi
ürək ətrafı kisəyə, digər ucu anal dəliyin yanından manti boşluğuna açılır. Sinir sistemi, udlaq altı və udlaq üstü bir cüt sinir düyünləri, udlaq ətrafı sinir halqasından və onlardan bütün bədən üzvlərinə gedən sinirlərdən təşkil olunmuşdur. Çoxalması və inkişafı Hermafroditdir, cinsi yolla çoxalır, mayalanma daxilidir, çarpaz gedir. Mayalanmış yumurtalarını selik kütləsi içərisinə qoyaraq onu su bitkilərinə yapışdırır. Yumurtalardan nazik çanağa malik kiçik ilbizlər çıxır. Bədənləri ikitaylı çanağa malik olan molyuskları ikitaylı molyusklar adlandırırlar. İkitaylıların bədəni gövdə və ayaqdan ibarətdir. Onlarda baş olmur. İkitaylılara anadonta, sədəf ilbizi, gəmi qurdu və s. molyusklar aiddir. Anadontanın uzunluğu 10 cm qədərdir. Su dibində yarıya qədər quma batmış vəziyyətdə oturaq həyat tərzi keçirir. Çanağının daxili qatı müxtəlif rənglərlə bərq vuran parlaq sədəflə örtülmüşdür. Anadontanın bədəninin arxa hissəsində giriş və çıxış sifonları adlandırılan iki dəlik vardır. Onun çanaqları iki qapayıcı əzələnin köməyi ilə qapanır. Çanaq aralandıqda anadonta tək ayağını və sifonlarını bayıra çıxarır. Həzm sistemi Qida giriş sifonundan ayağın dibinə yaxın yerdə, gövdə hissəsində yerləşən ağıza, sonra qida borusuna, mədəyə və bağırsağa keçir. Tullantı məhsulları çıxış sifonundan xaricə çıxır. Qaraciyərin axacağı mədəyə açılır. Qan damar sistemi açıqdır. Ürək bir mədəcik və iki qulaqcıqdan ibarətdir. Tənəffüs sistemi Ayağın hər iki tərəfində yerləşmiş qəlsəmələrdə qazlar mübadiləsi gedir. Sinir sistemi Udlaq ətrafında, gövdədə, ayaqda olan 3 cüt sinir düyünü və onlardan çıxaraq bədənə yayılan sinirlərdən təşkil olunmuşdur. İfrazat sistemi iki böyrəkdən ibarətdir. Çoxalma və inkişafı iki cinsiyyətlidir. Mayalanma manti boşluğunda, suda, yumurtanın inkişafı isə ana fərdin qəlsəmələrində gedir. Başayaqlar sinfi Yüksək quruluş səviyyəsinə malik orqanizmlərdir. Dənizlərdə yaşayan, fəal üzən yırtıcı heyvanlardır. Baş hissədə qolcuqlara çevrilmiş ayaqları olduğu üçün başayaqlar adlandırırlar. Başayaqlara kalmar, səkkiz ayaq, asiminoq və başqaları daxildir. Uzaq şərq kalmarının bədəni baş və gövdədən ibarətdir. Başda mürəkkəb quruluşlu gözlər, və 10 ədəd qolcuqla əhatələnmiş ağız yerləşir. Qolcuqların ikisi daha iri olub, şikarın tutulmasında iştirak edir. Qolcuqların daxili səthində qidanı tutmağa xidmət edən çoxlu sayda sormac yerləşir. Kalmarların ağzında quş dimdiyini xatırladan çənələr, bədənin yanlarında isə üzgəclər yerləşir. Çanağı yoxdur. O, dərinin altında kiçik löfəcik halında qalmışdır. Kalmar və digər başayaqlı molyusklar dəridəki pigment hüceyrələri sayəsində rəngini dəyişə bilir. Kalmarın ürəyi 3 kameralı olub, 2 qulaqcıq və 1 mədəcikdən ibarətdir. Ürəkdən əlavə, damarların xüsusi genişlənməsi, qəlsəmə ürəkləri də vardır. Qanın qəlsəmə damarlarında itələnməsinə, qan dövranının sürətinin artmasına, maddələr mübadiləsi prosesinin daha da intensiv getməsinə imkan yaradır. Sinir sistemi yaxşı inkişaf etmişdir. Onun başında, qığırda kapsul içərisində sinir düyünlərinin böyük bir topası vardır. Çoxalması ayrı cinslidir, mayalanma daxilidir. Bunların inkişafında sürfə mərhələsi olmur. Erkəklər cinsiyyət yollarında spermatofor adlanan içərisi cinsi hüceyrələri ilə dolu olan kisələr hazırlayaraq qolcuqların köməyi ilə onu dişinin
manti boşluğuna qoyur. Burada kisələr partlayır və cinsi hüceyrələr yumurta hüceyrəni mayalayır. Mollüskların müxtəlifliyi və rolu. Mollüskların bəziləri üzvi qalıqlarla qidalandıqları üçün təbiətdə sanitar rol oynayırlar. Həmçinin bir çox heyvanların və insanların qidasını təşkil edirlər. Digərləri, tənək və çılpaq ilbizləri bağ və bostan bitkilərinə ziyan vurur. Dalğaların sahilə gətirdiyi rəngarəng və müxtəlif formalardakı balıq qulaqlarından, mollüskların çanaqlarından maraqlı suvenirlər hazırlanır. Mirvarilər əsasən mirvari ilbizi adlandırılan mollüsklar tərəfindən əmələ gəlir. Mollüsklar içərisinə qum, çınqıl düşdüyü zaman qıcıqlanır. Qorunma metodu kimi bu yad cismi izolyasiya edərək üstünü sədəflə örtməyə başlayırlar. İllər keçdikcə üstü nazik kalsium karbonat təbəqələri ilə örtülür. Bu örtmə prosesi mirvarinin əmələ gəlməsi mərhələsidir. Dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.